Bugün Bakının Nizami rayonunda yerləşən narkoloji dispanserdə yanğın hadisəsi baş verib. Kanal 13-ün verdiyi məlumata görə yanğın zamanı 30-a yaxın xəstə həlak olub. Yanğın zamanı xəsarət alanlar Semaşqaya 5 nömrəli xəstəxanaya yerləşdiriblər. Hal-hazırda yaralıların içərisində vəziyyəti ağır olanlar da var. Hadisə yerinə gələn Fövqəladə Hallar Nazirinin əməkdaşları bildiriblər ki, onlar 25 xəstəni təcili ərazidən təxliyə edə biliblər. Yanğından sonra Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Baş Prokuror Zakir Qaralov və Daxili İşlər Naziri Ramil Usubov əraziyə baş çəkib. Baş vermiş faciə ilə bağlı Baş Prokurorluqda cinayət işinin qaldırıldığı bildirilir.